Psixologlar deyir ki, bir informasiyanı, bizə verilən hər hansı bir informasiya, konsert də informasiyadır, musiq də informasiyadır da biz onu alırıq. Biz hər hansı bir informasiyanı o zaman sevirik və rahat qəbul edirik ki, o asan olsun. Daniel Kahneman yazır kitabında, Düşünmə Sürətli və Asta, 2002-də Nobel alıb. Hitler filan ildə ölüb. İkinci cümlə, Hitler filan ildə ölüb. İki dənə fərqli il yazırlar. Birini qalın şriftlərlə, birini nazi şriftlərlə. Hansı cümlə daha çox tez qəbul olur, qalın şriftlərlə yazılan? Çünki asandır, tez əks olunur. Halbuki cümlələrin ikisi də səhvdir. Cümlənin ikisi də səhvdir, amma insanlar deyir ki, o qalın şriftlə yazılan cümlə o doğruya daha yaxındır. Niyə asan yazılıb çünki? Şrift asandır. Konserti niyə çox sevir? Çünki konsertdə düşünmək yoxdur, rahat hisslərinə işləyir. Bu bizi kədərləndirməməlidir. Bu bütün dünyada olan prosesdir. İqtisadiyyat üzrə Nobel almış Türkiyəli alimin izləyicisi 300 neçə min, bir dənə də mənasız bir işlə məşğul olan bir Türkiyəli gəncin neçə milyon izləyicisi var. Bu narahat etməməlidir bizi. Çünki cəmiyyəti, sistemi formalaşdıran əsas o mütəfəkkirlərdir, düşünən beyinlərdir. Onlar pərdə arxasında olsalar da, amma fundament onlardadır. Mütəfəkkiri dəvət eləmişik, uşaqlar azdır. O mütəfəkkir də zəhmət çəksin, biraz asanlaşdırsın da danışığını. Adi bir cümləni də elə qəliz formada deyir ki, mən tarix nadir yarıya qədər oxumuşam, başa düşmürəm. Bəs o tələbə necə başa düşsün? Və yaxud tələbə necə sevsin onu? Dövr dəyişib, zaman dəyişib, indi informasiya çoxalıb. Bir cümləni mən asan formada deyə bilirəmsə, onu niyə qəlizləşdirməliyəm ki? Biz elə bilirik ki, asan danışsaq, bizə savadsız deyəcək. Elə deyil. Elə deyil. Ən savadlı adamlar asan danışa bilən adamlardır. Kahneman'a yenə qayıdıram, deyir, Michigan Universitetinin professoru Deni Oppenheimer adlı bir psixoloq istinad edir, deyir ki, çətin danışmaq məntiqsizliyin əlamətidir. Bir adam çətin danışırsa, onun məntiqi zəifdir deməli. Olsun danışma olsun. Böyük professorsan, alimsən, çox gözəl, əlini öpürük. Amma asan danış, qəlizləşdirmə. Asan danışdırsınlar, sizə əmin edirəm ki, indi o konsert qədər də olmasa, amma xeyli biz ətrafımıza dinləyici yığa biləcəyik.